Əmək pensiyalarının ödənilməsi xərcləri 25 milyon manat artırılır. Bu, Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan Dövlət Sosial Müdafiə Fondunun 2024-cü il büdcəsi haqda qanunda dəyişiklik edilməsi barədə qanun layihəsində əksini tapıb. Layihəyə əsasən əhaliyə ödənişlər üzrə xərclər 6 milyard 681 milyon 580 min manatdan 6 milyard 706 milyon 580 min manata qaldırılır. Müzakirələrdən sonra qanun layihəsi səsverməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.